Kufədə Kərbəla əsirlərin Kufiyə aparanda kəcavələr ki daxil oldu şəhərə, lüt dəvələr qadınların başlarından hicabların götürüblər. Qadınlar, uşaqlar saçları ilə boyunların üzlərini örtüblər. Nizə başında başlar qabaqda gedir. Dəvələr arxada gəlirlər. Kufə cəmaatı da çıxıblar dama, damdan tamaşa edirlər ki, bəs xaricilərdən əsir götürülüb, onları əsir gətirirlər. Baxaq görək xaricilər necə olur. Qadınlar baxırlar, kişilər baxırlar, uşaqlar baxırlar. Görürlər ki, bunlar xaricilərə oxşamırlar. Bəziləri gəlirlər evdən xurmadan, çörəkdən götürürlər, gətirirlər, istəyirlər ki, dəvələrin üstündə uşaqlara versinlər. Xanım Zeynəb kəcavənin üstündən üst tutur onlara ki, ya əhləl Kufə, əs-sədəqətul əleyna haramun. Bizə sədəqə haramdır. Allah aləmləri bizə yaradıb. Siz bizə sədəqə verirsiniz. Miracın gecəsində Allah öz münacatında Peyğəmbərin moizə eləyəndə deyir, xələqtul əşya ləkə. Bu aləmlərdə hər nə var, onların hamısını siz üçün yaratdıq. Siz üçün. Xələqtukə, sizi də yaratmışam li əcli, özüm üçün. Nəsimi buyurur ki, pəncü şeşin saqi binası nədir? Du, çəharu, pəncü şeşin saqi binası nədir? Du, 2 gündə yerin yaradılışı, çahar 4 gündə göyün yaradılışı, pənc 5 kimsənə xatirinə, 6 gündə tamamlandı. Saqi binası nədir? Saqi binası dünya.